siz xəbərlərə 100% təbii doğma çay Azer çayının baş sponsorluğu ilə baxırsınız Hörmətli izləyicilər, 2023-cü ilin ilk ayı da Azərbaycan-Ermənistan münasibətlərinin normallaşması baxımından itirilmiş zaman kəsi hesab edilə bilər. Boşuna gedən hər bir ay isə bölgədə yeni müharibəni yaxud ciddi lokal hərbi toqquşmanı yaxınlaşdırır. Nə barədə ki, Qərb'in beyin mərkəzləri yeni ilgilər girməz, xəbərdarlıq eləməyə başlayıb. Son olaraq mənzil qələrgahı Brüsseldə yerləşən Beynəlxalq Böhran Qrupu bir neçə gün öncə analoji proqnozla çıxış edib. Xatırladım Ki, Azərbaycan və Ermənistan arasında sülh danışıqları ötən ilin sonundan dalana dirənib. Səbəbsiz rəsmi İrvanın əvvəllər əldə edilmiş razılaşmalardan kənara çıxması və Bakının dəstəklədiyi süz-saçkinin mətnlərə lüzumsuz əlavələr eləməsidir. Nəticədə Bakı Brüsseldə planlaşdırılan görüşü, İrvansa Moskvadakı üçtərəfli görüşü boykot edib. Bu fonda prezident İlham Əliyev ötən ay yerli telekanallara müsahibəsində bildirib ki, 2023-cü il Ermənistan üçün son şans olacaq. Hazırda danışıqlar üçün mümkün platformaların heç biri işlək deyil. Nə Brüssel və Vaşinqton formatları, nə də Moskva formatı. Fevralın 1-də Səmirika özünün Qafqaz danışıqlarına üzrə növbəti yeni xüsusi elçisini təyin eliyib. Bu Filip Rikeri əvəzləyəcək Leo Bonodu. Lakin Bononun sərəfindən uğurlu vasitəçi olacağını söyləmək çətindir, çünki onun fəaliyyəti ilə bağlı rəsmi açıqlamalarda yerə dağlıq Qarabağ, dağlıq Qarabaq konflikti, hətta Minsk qrupu kimi ermənlərin qul ona xoş gələn ifadələr istifadəlib. Bu isə anlama gəlir ki, hələ ki Amerikada sülh danışıqlarını irəli aparmaq üçün zəruri konstruktivlik və obyektivlik meyarına malik deyil. Deməli, sülh sazişinin tezliklə imzalanacağını gözləməyə dəymir. Hərçənd Amerikalı politoloq vaxtilə Qarabağ konfliktinin həlli üçün ərazi mübadiləsi modelini irəli sürmüş Pol Gobel hesab edir ki, sülh müqaviləsi məsələsində tələskənliyə ehtiyac yoxdur və hətta bu təhlükəli ola bilər. Hərazə sülh müqaviləsi hakkında danışmaq tezdir. İndi intensiv danışıqlar aparmaq ehtiyac var və çoxlu kiçik razılaşmalar olmalıdır. Onlar etimadın yaradılmasına xidmət edə və sonradan əsas müqaviləyə gətirib çıxara bilər. 30 illik münaqişənin tez və asanlıqla həll ediləcəyini gözləmək təhlükəli yanılmazdı. Bu arada Rusiya xarici işlər naziri Sergey Lavrovun Russiya 24 telekanalından müsahibəsi daha dəqiqə o vaxtdakı Ermənistan hakimiyyətinin qeyri-konstruktivliyi üzündən Azərbaycanın 7 rayonu hərbi yolla qaytarma zorunda qaldığını söyləməsi Kapitulyan dövlətdə az qala istirik reaksiya doğurub. Halbuki Lavrov qeyri-adi bir şey deməyib, hətta eşisinə incə şəkildə Azərbaycanın ərazi bütövlüyünü şübhə altına alıb. Dünki Azərbaycan təkcə 7 rayonu yox, keçmiş Dağlı Qarabağ muxtar vilayətinin 1/3-dən çoxunu da azad eləyib. Şuşa, Hadron və s. Lavrovsa nəyənsə həmin əraziləri görməzdikdən gəlib və sırf 7 rayon haqqında danışıb. Belə çıxır işğal altında yalnız 7 rayonumuz olub. Müsabiqə də o ümumən beynəlxalq hüquqa istinad etmir, ərazi bütövlüyümüzün adını çəkmir, sanki keçmişdədəli Qarabağ Muxtar Virayəti ərazisinin Azərbaycanə daxili yoxdur. Rusiyanın Qarabağ enklavındakı məlum davranışları, separatçılara dəstəyi, Vardanyan və Rus icması layihələri, hətta Moskvanın sülh müqaviləsinə Dağlı Qarabağın statusu gələcək nəsillərə saxlanılsın bəndini əlavə etməyə cəhdləri bu qənaəti gücləndirir. Lavrovun yaraşması ilə tam səsləşir və rəsmı Moskvanın əslində Erməni-Bələsr mövqeydə olduğunu bir daha sübut edir. Rusiyanın qlavı faktiki özünün əbədi qoruğu kimi saxlamaq istəyir. O zaman Erməni radikal müxalifət nədən qarın ağzına düşüb? Düzdür, rəsmî Ravan və Lavrov etiraz bildirməyib, ancaq fərq budur ki, Ermənistan toplumu iqtidarlı müxalifətli sülh müqaviləsinin imzalanmasına hazır deyil və bunda maraqlı deyil. Çünki Paşinyan hökuməti də 3 ildir real sülh müzakirələrindən müxtəlif bəhanələrlə yayınmaqla məşğuldur. Demə Ermənistanı yeni müharibə gözləyir. O zaman bədəninə də gərək hazır olsun. Eyni zamanda öz ərazisinə 2 illiyə dəvət elədiyi Avropa Birliyi missiyasına qarşı xəyanət olmasın. Paşinyan hökuməti isə üstəlik bir-biri ilə düşmən mövqeydə dayanan Rusiya, Amerika, Avropa, Bəli, İran arasında təhlükəli şəkildə rəqs edir. Bab balaca izqoy ölkə 44 günlük müharibədən sonra da başından keçə ittihyalarla yaşayır. Bölgədə qızışdırıcı, pozucu siyasət yürüdür. Bunlar öz xalqını daha böyük fəraqətlərə doğru aparır. Hörmətli izləyicilər, Kremlin Sadiq İtiy Ruben Vardan yana konkret təlimatla Qarabağda meydana olandan sonra separatçılar arasında didişmə, səçişmə, hətta boğuşma əməli başlığı güzlənib. Yeni müsahibət yazır ki, xüsusən də Laçın yolunda ictimai fəalların aksiyasından sonra ziddiyyətlər daha da dərinləşib. Bir qrup erməni ictimai xadimi isə Xankəndində yuva salmış Qondarma administrasiyasının qulduru başı Arayı Karutunyana ünvanladığı açıq məktubda bəyan eliyib ki, son 16 ilin əsas siyasi fiquru olandır və dada Qarabağ Respublikasının hazırki prezidenti görünməmiş böyük ərazi və insan itkiləri ilə yanaşı 1994-cü ildə 10 minlərlə insanın həyatı bahasına qazanılan qələbənin əldən verilməsinə görə məsuliyyət daşıyır. Məktubda deyilir ki, təkcə yerli ermənilər üçün deyil, həm də Ermənistan Respublikasının mövcudluğu eləcə xarizdə yaşayan milyonlarla ermənnilərin məsələsi Qarabağ'ın taleyindən asılıdır. 44 günlük mübaribədə dırnaqarası dağlı Qarabağ Respublikası öz əhalisinin təxminən 70%ini Ermənistan 5000-dən çox əskərini itirib. İnsanlar siz itirdikləri uşaqlarının və evlərinin, onların bədbəxtliklərinin və fəcielərinin əsas günahkarı kimi də görürlər. Tarix göstərir ki, ali başkomandanlar biabrçı məğlubiyyətdən sonra ya intihar eləyir, ya da istifa edirlər. Nə eləyəcəyinizə özünüz qərar verin. Statın sonu. Lakin müraciəti imzalayanların adları açıqlanmır, beləcə faktiki Arayaka ultimatum verildiyi görünməkdədir. Yeri gəlmişdən az öncə Araykan açın yolundan Ermənistan'a, oradan da Rusiyaya getdiyi haqqda xəbərlər yayılmışdı. Raporak qəzetinin yazdığına görə Arutyunyan Moskvada Azərbaycanla anlaşmaq üçün Rusiyanın vasitəçiliyini xahiş edəcək. Ermənistan mətbuatısa detallara açıqlayıb. Neçir Qarabağdakı separatçıların başçısı ilə Qondarma Dövlət Naziri Ruben Vardanyan arasındakı münasibətlərdəki gərginliyin davam etdiyini yazır. Əldə etdiyimiz məlumata görə vəziyyət o qədər giddiləşib ki, Arayq Arutyunyan Rusiya sülh məramlarının vasitəsilə Moskvaya gedib. Səfərin məqsədi siyasi vəziyyətin həll yollarını tapmaqdır. Diar Abraham xəbər verir. Məlumatda da qeyd olunur, Qaratuynyanın Moskvadan xahiş olacaq. Rusiya Qarabağdakı sülh məramlar vasitəsilə qondarma rejiminin növbədənkənal seçkiləri keçirməsinə zəmanət versin və ya onunlar Ruben Vardanyan arasında seçim eləsin. Çünki o əmindir ki, Vardanyan dövlət naziri vəzifəsində qaldıqça Azərbaycanlılar yolu açmayacaq. Və rəykin əleyhinə öz də Moskva səfəri ərəfəsi belə bir müraciət ünvanlaması suallar doğurur. Əlbəttə ki, bizdən ötrə onların ikisi də cinayətkardır. İlanın ağna da lənət, qarasına da. Ancaq aydındır ki, bu ultimatuma bənzər müraciətin arxasında Kremlə bağlı Ruben Vardanyan durur, hansı ki, Anklavda hakimiyyəti tam əlinə almağa çalışır. Ardudunyana yaxın mənbələr xəbər verə bilərlər ki, separatçıların başçısı ona qarşı aparılan anti-təbliğatın bütün mənbələrini üzə çıxarmaq qərarına gəlib. Bunun üçün Oxan kəndindəki qondarma rejiminin xüsusi xidmət orqanında sosial şəbəkələrdəki saxta səhifələr Azərbaycanın dezinformasiya yayan məmurların araşdırılıb tapılması barədə təbşirix verib. Siyasi ekspert Əziz Əlibəyli yeni müsahibətə qeyd edib ki, Harayk ilə Ruben arasında gərginləşən münasibətlər bölgədə kimin nüfuzlu olacağı üstündədir. Onun sözünə görə onlardan biri Qərb agenturasının adamıdır, digəri isə Moskvadan koordinasiya edilən şəxsdir. Buna paşinyan Rusiya qarşıdurması da deyə bilərik. Sadəcə Vardanyan layihəsinin mənasızlaşması Azərbaycanın qətiyyətli mövqeyi və Laçın yolunda ekoloji fəalların başladığı aksiyanın sayəsində oldu. Ona görə də Erməni Aliqax Ermənistandan dəstəyini itirdi. Azərbaycandan da zərbə aldı. Üstəlik Rusiyanın onu dəstəkləməsindən rəsmi şəkildə imtina edilməsi baş verdi. Hazırda Qarabağdakı separatçı qruplar arasında münasibətlərin həll edilməsinin son mərhələsidir. Xankəndində böyük hesablaşma günü yaxındır. Xəbərləri 100% təbii doğmaçay, Azərçay təqdim etdi.